Atışmadan sonra polis arazini mühasireye alıp, atışma zamanı bir nəfərin öldüğü bildirilir. Polis sakinlerden araziye yakınlaşmamağı xayiş edib. Polisin keçirdiği əməliyyatdan sonra silahlı şəxsin girov götürdüğü 30'a dək insan azad edilib. Hadisə zamanı bir nəfərin də yaralandığı deyilir. Əməliyyat zamanı polis silahlı şəxsi yaralayıb, onun vəziyyətinin ağır olduğu bildirilir. Şəhər valisi John Tecklenburg olayın terror aktı veya irkçilik zəmində cinayet olmadığını qeyd edib.